Gətir götür deyə deyə gəlib çıxmışıq İgidlər diyarı, ecazkar təbiəti olan Xaçmaz rayonuna. Dayı heç odunun yerini bilmir, odun hanı. Yəni, helə acmışsan, izafə. Səni elə burada qazı bastırardım, Kartopla toyuğun nə əlaqəsi, onu sorsan mən başsalarsan. Bacı oğluya nə deyəsən, bax? Bacı oğluya deyəni bir stol açsın, nə mən nə deməli qaçın? Gözəl hücuma keçir.